Salam dostlar. Bəzən həyat iki insanın gözlənilməz bir zamanda elə bir araya gətirir ki, çox vaxt inanmaq belə çətin olur. Heç kim heç vaxt bilmir harda bu iki tənə insanların yolları birləşəcək. Təbii ki, qismətini və alın yazısını heç kim dəyişə bilməz. Qismətin açdığı sürprizlərin birində Emmy Abrahamsanın başına gəlir. Emmy imkanlı ailədə doğulub. Uşaqlığı İsveç çlərinin paytaxtında keçib. Son sinifdə Londona köçərək Universitetdə orada bitirmək qərarına gəlir. Qızın imkanı günü-günü ilə yaxşılaşırdı. Bir müddət aktrisa işləyib, daha sonra Venada rejissor olmaq qərarına gəlir. Bir sözlə 29 yaşında artıq yaxşı karyerası olur. Bütün həyatını yaxşı Venada planlasa da yalnız əsas bir şey çatmırdı. Gus tənha idi. Həyatında artıq uzun müddətli heç kim yox idi. Onun rəfiqələri artıq ələ keçsə də, Emmi hələ də tək vətənhay yaşayırdı. Bu demək deyil ki, qızla heç kim tanış olmaq istəmirdi. Cadıca qismət belə gətirmişdi. 2005-ci ildə Emminin artıq 30 yaşı olacaqdı. Bir həftə sonra onun jubileyi, amma qız buna baxmayaraq yenə də özünü tənha hiss edirdi. Ad gününü sıxıcı keçirməmək üçün Emmi bir həftəlik Amsterdam'a yolanmaq qərarına gəlmişdi. Bir gün Amsterdamda qız çöldə oturub rəfiqəsini gözləyirdi. Həmin gün rəfiqəsinin nişanlısı ilə nahardan gələrkən Emmi isə buna baxaraq özünü çox tənha hiss edirdi. O gün Emmi özü üçün də dua etmişdi. Ailə qurmaq istəyirdi. Artıq hamma kimi ailəsi olsun, uşaqları olsun, günü-göç keçməsini istəyirdi. Gözəl bir an idi. Lakin bir anda qız ona tərəf yaxınlaşan evsiz bir adamı gördü. Qız evsiz adamlardan çox qorxurdu. Bir sözlə onlardan hər zaman uzaq durmağa çalışırdı. Evsiz adam cavan oğlan idi. Uzun saqqalı var idi. Çirkp içində idi. Uzaqdan belə ondan çox pisli gəlirdi qıza yaxınlaşaraq ondan saati soruşdu öz qolunda saati ola ola təbii ki bunu görən kimi qorxudan çəkildiyərək saatı dedi altının yarısıdır qızın o vaxt dediklərinə görə bu görüş çox qeyri-adi idi mənim heç vaxt əvvəllər belə tanışım olmamışdı hər zaman eyfsiz adamlardan uzaq dururdum amma o günü mən hələ də başa düşə bilmirəm dedi daha çoxsa qızı təəccübləndirən oğlanın sərbəst və mənalı söhbətləri idi qızın dediyinə görə o çox ağıllı söhbət edirdi oğlanın bəxtindən Eminin rəfiqəsi hələ gəlməmişdi. Onlar bir az söhbət etdikdən sonra qız şoka düşmüşdü. "Axı necə ola bilər ki, evsiz insan bu qədər ağlılı və mədəni olsun?" deyərək təəccübünü bildirmişdi. Daha çoxsa qız oğlanın gözəl qəhvəyi gözlərinə baxırdı. Gözlərini ondan çəkə bilmirdi. Təəccüblüdür, amma qız özünü onun yanında çox rahat hiss edirdi. Elə evsiz oğlandı, bu gör gözəl qızdan gözlərindən çəkə bilmirdi. Onlar təxminən 10 dəqiqə söhbət etdikdən sonra Emminin rəfiqəsi yaxınlaşdı. İnsanlar onlara fərqli baxırdı. Heç kim nəyin baş verdiyini anlamırdılar. Özündən razı oğlan zarafatla qızı görüşə davam etdirmişdi. 5 gün sonra eyni yerdə. Bu parkda görüşək. Mən səni gözləyəcəm, oğlan dedi. Qızın gəlmək fikrində yox idi. Oğlanın özü də bəlkə heç gəlməzdi. Lakin gələn həftəyə kimi qız oğlanı ağlından çıxara bilmədi. Biraz düşündükdən sonra qız görüşmək qərarına gəldi. Onsuz da bir gün sonra Amsterdam'a gedirəm dedi öz-özünə. Heç nə itirməyəcəm. Vaxt gəlib çatanda isə qız həmin parka gedərkən oğlanı yenə orada gördü. Onların ikinci görüşü çox mənalı keçmişdi. Həyat haqqında mənalı söhbətlər etmişdilər. Emmi hazırda gülərək xatırlayır. Həmin görüşə oğlan özünü bir az səliqəyə salmışdı. Lakin paltarı və dırnaqları çox kirli idi. Evsiz oğlan bir dənə balaca çantası və uşaq velosipedi ilə gəlmişdi. Həmin gün evsizlik özündən danışdı. Mən Amerikadanam. Bir zamanlar dünya səyahətinə çıxmışdım. Lakin pulum bitdikdən sonra burada biraz qalıb işləmək qərarına gəldim. Lakin həmin an çox biçməyə başladım. Qazandığım pul mənə bəs eləmirdi. Evsiz adamın valideynləri o uşaq olarkən dünyasını dəyişmişdilər. Vik Qızı gördükdən sonra sanki özünü daha ürəkli hiss etməyə başladı və o gündən sonra o bir damcı belə içki içməmişdi. Onlar həmin gün axşama kimi oturub söhbət etmişdilər. Qızın dediyinə görə mən özümü onun yanında çox rahat hiss edirdim. Ən sonda isə qız sabah səhər Venaya gedəcəyini dedi və nəzakətindən oğlana öz nömrəsini verdi. Bakin qız onu bir daha görməyəcəkdi. Venada isə qız onu hər gün düşünürdü. Bir müddət sonra qızın ad günündə tanımadığın nömrədən zəng gəldi. Qız rəfiqələri olduğunu sanmışdı. Amma bir anlıq həmin Efsiz Vik adlı oğlanın səsinə işitərkən çox təəccüblənmişdi. O sadəcə dedi ki, "Salam, bilirəm ki, bu gün sənin ad günündür və şəxsən təbrik etmək istirdim." Qız elə bildi ki, o sadəcə zəng vuruq təbrik edir. Amma oğlan, "Mən aşağıdayam və sizə qonaq gəlmək istəyirəm." Həmin sözlərdən sonra qız başa düşdükdə oğlan neçə min kilometr qət edərək onu görməyə gəlib. Lakin Wikin sözlərinə görə o 2 gün əvvəl gələciyiydi. Sadəcə onu polislər mağazindən toyuq oğurladığına görə 2 gün həbs etmişdilər. Həmin ondan etibarən qız onu ömür boyu xatırlayacaq. Çünki artıq bu günə kimi onlar birlikdədirlər. Oğlan ilk zamanlar qızın evində qalaraq özünə iş axtarmağa başladı. O iş tapdı, zəhmətkeş olduğunu və bir daha doğru yolda olduğunu qıza sübut etdi. O evsiz adam indiki yaraşıqlı oğlana heç bənzəmirdi. 2 il sonra onlar evləndilər. İlk vaxtlar oğlan elektrik işləyirdi. Həm özünə, həm də ailəyə pul yetirdi. Cəmi 6 il sonra onların 2 iki ikiz uşağı dünyaya gəldi. Desta və Til. Vic ailəsinə baxmaq üçün əvəz ki işindən çıxıb tikinti şirkəti açdı. O gündən sonra artıq 15 il keçib. İndi onlar çox xoşbəxtlər. Vic indi varlı bir biznesmendir uşaqları onların necə tanış olduqlarını bilirlər. Amma hələ də qismətin bizi hara gətirib çıxaracağını başa düşmürlər. Daha sonra Emmy Kolloqda yaşayan oğlana necə aşiq olmaq olar adlı bir kitab yazdı. Daha sonra onlar məşhur Britaniya kanalında televiziyaya çıxdılar. Öz hekayələrini danışdılar. Emmy'nin dediklərinə görə bu günə kimi həmin o ilk görüşə getdiyi üçün heç vaxt peşman olmayıb. Biz heç vaxt mübahisə belə etməmişik deyir. Düşünürəm ki Biz bir-birimiz üçün yaradılmışıq. Mən ömür boyu belə həyat yoldaşı arzulamışam deyərək qısa bir fraqmentlə Vikə olan sonsuz sevgisini göstərdi. Bizim hər kəsin sevgi hekayəmiz vardır. Hər kəs bir-birinə bağlıdır. Düşünürəm ki, sadəcə o anı gözləmək və yanımızda olan insanların qadrını bilmək lazımdır. Bu günlük bu qədər. Videonu bəyənərək kanalımıza abunə ola bilərsiniz.